Dünyanın bir çox ölkələri kimi Azərbaycan da artıq yay və qış vaxtlarına keçiddən imtina etdi. Bəs vaxtın dəyişməsinin ləğv olunması insanlar tərəfindən necə qarşılandı? Bunun müsbət tərəfləri hansılardır? Əməkdaşımızın Lənkərandan mövzu ilə bağlı hazırladığı sujeti izləyək. Əlbəttə ki, bu çox yaxşıdır ki, öz yerində qaldı, insanların narahat olmadılar. Mən bunun tam əleyhinə idim də, saatların çəkilməsi. Çox gözəl oldu ki, saatlar indi çəkilmədi. Öyrəşdiyimiz rejimdə oldu. Adam çətinliklə bu rejimə öyrəşirdi. Günəşin tez batması, tez düşməsi insanı bir qədər rejimdən kənara salırdı. Biraz özünə arxayın olmayan adamlar gecikə bilərlər. Mən qabaqcadan hazırlaşdığım üçün demək olar ki, bir saati nəzərə alıb durmuşdum. Həkimlərin fikrincə, saatların irəli və ya geri çəkilməsi bəzi insanların sağlamlığında problem yaradır. Habelə təyin olunmuş vaxtlarda dərman qəbul edən insanların səhhətinə, uşaqların və eləcə də yaşlıların yuxu rejiminə təsir göstərir. Çünki saatların dəyişdirilməsi bioloji ritmin dəyişilməsi deməkdir. Dəyişməməsi əlbəttə bu ritm pozğunluğuna səbəb olmaması deməkdir. Bu da onların əsəblərin sakitliyinə səbəb olur. Psixoloqların da qənaətinə görə yay vaxtına keçidin ləğv edilməsi insanlara psixoloji, emosional cəhətdən yalnız müsbət təsir göstərə bilər. Çünki insanlar artıq bəlli qrafik üzrə müəyyən iş rejiminə adaptasiya olublar və bu 6 ay müddətində artıq o iş rejimində çalışırlar. İşsevər insanlar üçün saatların irəli və yaxud qabağa geriyə çəkilməsi belə xüsusi önəmli daşımır. Ümumiyyətlə, günə tez başlayaraq görüləsi işləri planlaşdırmaq insanların özlərini daha rahat hissetməsinə kömək edir. Odur ki, saatların dəyişməsindən asılı olmayaraq səhər erkən vaxtda yuxudan oyanmanız sizin xeyrinizədir. Əfsun Ələskərli, Nur Abdullayev, Lənkəran.